Səbəbini sormala işlanın, eşqandaq bir işlanın səbəbini sorma, sorsan bulmaydı qanunğa xilap əzəldin hata. Səbəbini sorsan qıpqızıl saran sən dünyada. Eşqandaq işinin səbəbini sormay, eyibləb, tıllab, zanlıq qılıb, urub tıllab, ötsən buludu dünyadı. Səbəbsiz iş yox dünyada, digən gəbləmiz xuruq gəb. Eşqandaq səbəbsiz işlən sorma ücri və tıllab, zanlı qılıb, ütib, tıllab, onu tıqıb, ay, üzdi vəsəm, buludu dünyadın. Səbəbini sorma işlənin, eşqandaq bir gəb söz iş hərəkətlərin, çıra ifadə, eşqandaq hərəkətlərin, ikinini sorma, sorma, üləb kəssən, buludu dünyadın. Sual sormağan adam əqillik oludu, sual sormağan adam dört qapaq baş oludu, şunun üçün ayında öləb keçirib dünya deyil. Uğanqı bir tıqbəsim sorma, qətdi sorma, səbəb sorma, sorma, ürtəb kətdi, sualqı bək öşöb kətdi, cavablıq çağılab, abba etib qoyuqan, qətdi sual sorma, sorma, öləb kətdi, bu dünya dünyadan cavab ömrü xop ketken sual qatdi öşüb ketken qatdi sual sorma nəyi mağdın deyib mi sorma nimiş qabatdı deyib sorma saat neçə oldu deyib mi sorma uyqun gəldim deyib sorma tamaq yedin mi deyib sorma sorma ülüb ketken mızında ölüb ketsən yaxşı oldu dünyadan ananı bir qəssəm sorma qatdi sorma sormağan deyə yaxşı oldu da oldu. 抖音。